Azərbaycan Respublikası Prezidenti və Türkiyə Respublikası Prezidentinin mətbuat üçün bəyanatı. Əziz qardaşım, hörmətli Cumhurbaşkanı, hörmətli qonaqlar, xanımlar və cənablar. İlk növbədə əziz qardaşım sizi Azərbaycanda səmiyyətlə salamlayıram. Azərbaycana, vətərinizə xoş gəlmisiniz. Sizi, eee, cumurbaşkanlığı seçkilərində qazandığınız qələbə münasibəti ilə bir də təbrik etmək istəyirəm. Şadam ki, bu qələbədən 2 həftə sonra siz Azərbaycana dövlət səfərinə gəlmisiniz. Seçkilərdə sizin qələbəniz 20 ildən çox müddət ərzində apardığınız siyasətin Türkiyə xalqı tərəfindən yüksək qiymətləndirilməsindən bəxs edir. Bunun təzahürüdür. Sizin liderliğinizlə qardaş Türkiyə böyük və şərəfli yol keçmişdir. Dünya çapında böyük güc mərkəzinə çevrilmişdir. Və istər xarici siyasət sahəsində, istər daxili siyasət sahəsində apardığınız siyasət Türkiyə xalqı tərəfindən yüksək qiymətləndirilir və sizin qələbəniz Azərbaycan xalqını da çox məmnun etmiştir. Əminəm ki, bu ə, seçkilərdən sonra Türkiyə-Azərbaycan qardaşlıq əlaqələri qarşısında yeni imkanlar, yeni üfüqlər açılır. Bu gün biz sizinlə həm görülmüş işlərə yekün vurduq. Eyni zamanda növbəti illərdə görüləcək işlər haqqında geniş fikir mübadiləsi apardıq, həm təkbətək görüş zamanı, həm heyətlərin iştiraki ilə apardığımız danışıqlar bir də bizim ortaq niyyətimizi ifadə edir. Yəni bütün əldə edilmiş uğurların təməlində Türkiyə və Azərbaycan arasında olan qardaşlıq əlaqələri dayanır. 2 gündən sonra biz Şuşa bəyanatının 2-ci il dönümünü qeyd edəcəyik. Şuşa bəyanatı tarixi anlaşmadır. Bu anlaşma nəticəsində Türkiyə və Azərbaycan rəsmi müttefiqləri oldu. Əslində faktiki olaraq biz uzun illər müttefiqlər kimi fəaliyyət göstərirdi. Ancaq Şuşa bəyanaməsi bunu rəsmi sənədə çevirildi və bu sənədin Şuşada imzalanması təbii ki rəmzi xarakter daşıyır. Çünki Şuşa Qarabağın tacıdır və Şuşanın işğaldan azad olunması ikinci Qarabağ müharibəsinə son nöqtəsini qoymuşdur rəsmiyyətdən istifadə edərək Azərbaycan xalqı adından sizə və qardaş Türkiyəyə 2-ci Qarabağ savaşı dövründə bizə göstərdiyiniz qardaşlıq, dəstəyə görə, mənəvi və siyasi dəstəyə görə bir daha təşəkkürümü bildirmək istəyirəm. Bu gün müzakirə olunan məsələlər arasında təbii ki, gələcək bizim işbirliyi proqramımızdır bütün sahələrdə konkret proqramlar əsasında işlər gedir. İlk növbədə xarici siyasət sahəsində, bundan sonra da Türkiyə və Azərbaycan vahid mövgədən çıxış edəcək. Bizim xarici siyasətlə əlaqədə apardığımız birgə fəaliyyət bölgə üçün də çox böyük əhəmiyyət daşıyır və o cümlədən bölgənin gəlişməsi, gel inkişafı, sabitliyi və güvənliyin nəzərdə tutulması Türk-Azərbaycan birliyi faktoru çox əhəmilidir. Bu gün eyni zamanda müdafiə sahəsində və müdafiə sənayesi sahəsində gələcək planlar haqqında danışdıq. Məmnuniyyətlə qeyd olundu ki, bu il 16 birgə hərbi tətbiqat keçiriləcəkdir. Onlardan altısı artıq keçirilmişdir. Mən ikinci Qarabağ müharibəsindən sonra demişdim ki, Azərbaycan ordusu Türkiyə modeli əsasında bundan sonra inkişaf edəcək və biz bunu indi əyani şəkildə görürük və ə, bu dəstəyə görə də sizə özəlliklə təşəkkürümü bildirmək istəyirəm. Ə, bugünkü dünyada güc faktoru ön plana çıxır. Əsaslar olsun ki, uluslararası ə, hüquq çalışmır. Biz bunu ə, 30 illik işğal dövründə görmüşdük və ə, aparılan müzakirələr, danışıqlar heç bir nəticəyə gətirib çıxarmadı və nəticəyə gətirib çıxaran bizim gücümüz oldu. Ona görə bundan sonra da ə, birgə fəaliyyət istiqamətində aparılacaq işlər bizim gücümüzü daha da artacaq həm bölgədə, həm dünyada. Manuelisil gre dela di ki, ə, ticarət dövriyəsi sürətli artır və artıq 6 milyard dollara yaxınlaşıbdır. Və gələcəkdə daha da artacaq, çünki birgə həyata keçirəcəyimiz layihələr bunu təmin edəcək. Xüsusilə enerji sahəsində Azərbaycandan Türkiyəyə təbii qazın ə, ixracı artmaqdadır, ildən ilə artır və bu gün biz ə, razılığa gəldik ki, bundan sonra da artacaq. Bununla paralel olaraq Türkiyə üzərindən Avropa ölkələrinə Azərbaycan qaz ixracı artmaqdadır. Buna da böyük tələbat var. Və enerji sahəsində bizim işimiz təbii qaz məsələsi ilə məhdudlaşmır. Biz bu gün yenilənən, yəni bərpa olunan enerji növləri üzrə əməkdaşlıq haqqında fikir mübadiləsi apardıq və bu gün həm qaz, həm neft, həm neft məhsulları, neft kimya məhsulları, elektrik enerjisi məsələlərində biz fəal əməkdaşlıq edirik. Təbii ki, hər dəfə görüşəndə biz nəqliyyat məsələlərini də geniş müzakirə edirik. İndiki geosiyasi şəraitdə orta koridorun önəmi daha da artır. Azərbaycan üzərindən, yəni Xəzər dənizi üzərindən gedən yüklərin həcmi ildən ilə artmaqdadır və daha da artacaq. Ona görə biz Azərbaycanda öz nəqliyyat və logistika imkanlarımızı genişləndiririk. Bakı dəniz limanının imkanlarını 25 milyon tona genişləndiririk. Dəmir yolu, gəmi qayırma zavodu və digər nəqliyyat infrastrukturu ən müasir səviyyəyə gətirib çıxarılır. Biz eyni zamanda Zəngəzur koridorunun tezliklə açılması haqqında fikir mübadiləsi apardıq. Bu məsələni müzakirə etdik. Zəngəzur dəhlizinin açılması qaçılmazdır. Nə qədər tez olsa, o qədər yaxşıdır. Hər halda biz bu istiqamətdə öz səylərimizi artıracağıq və bu koridorun açılması bütün ölkələr üçün yeni imkanlar açacaq və bölgədə işbirliyi məsələlərinə də müsbət təsir göstərəcəkdir. Müzakirə olunan məsələlərdən biri də təhsillə bağlıdır, yəni təhsil sahəsi ilə bağlıdır. Türkiyə-Azərbaycan birgə universitetinin yaradılması istiqamətində danışıqlar indi son mərhələdədir. Biz çox ümid edirik ki, yaxın gələcəkdə, yaxın aylarda bu məsələdə öz sərin tapacaq və bizim qardaşlıq nisbətlərimizə daha bir töhfə veriləcəkdir. Bir sözlə bütün bu qeyd etdiyim və digər məsələlər çünki gündəliyimiz kifayət qədər genişdir məsələlərlə bağlı ə, fikir birliyi var, vəhdət mövqeyi var. Belə də olmalıdır. Türkiyə-Azərbaycan birliyi haqqlarımız üçün və əhəmilidir, bölgə üçün, Tür dünyaası üçün əhəmilidir. Əminəm ki, gələcəyə illərdə bu birlik daha da güclənəcək və bizi yeni uğurlar, yeni qələbələr gözləyir. Bir daha əz qardaşım Gəldiyinizə görə təşəkkür edirəm və vətəninizə xoş gəlmisiniz. Xoş